Milli Məclisin deputatı Eldar Quliyev smart tipli qaz sayğaclarının mexaniki sayğacla əvəz edilməsi barədə öz fikirlərini bölüşüb. Start. Smart tipli qaz sayğaclarının mexaniki sayğaclarla əvəzlənməsi yol verilməzdir. İndi qazın pulunu kart vasitəsilə ödəyirik, istifadə edirik. Ödədiyimiz məbləğə uyğun qaz verilir. Mexaniki sayğacların quraşdırılması o deməkdir ki, artıq köhnə sistemə qayıdırıq. Yəqin ki, mexaniki sayğaclara müdaxilə, yəni hava vurmaq şansı böyükdür. Bu, fırıldaqçılıqdır. Qazı yandırırsan, istiliyi olmur. Məsələn, şəkərin şəkərlilik, kərə yağının yağlılıq dərəcəsi var. Qaz əvəzinə daha çox hava vururlar. Havanı vururlar, sayğacı yazır, məbləğ şişir. Belə hallarla bağlı mütləq şikayət etmək lazımdır. İnsanları aldatmaq olmaz. Vicdanlı məmurlarla yanaşı, vicdansız məmurlar da var. Xalqı incidənlər vicdansız məmurlardır. Statın sonu.